Xoş gördük. Növbəti ev həm kreditlə satılır, həm də nağd. Yəni nağd ilə kreditin arasında heç bir fərq yoxdur. Faizsiz kreditdir. Üstün obeslə örtülüb, kürsülüdür. Gəlin keçək evin iç təqdimatına. Mən də sizə kredit şərtlərini açıqlayım. Girişdən sağda mətbəx hissəsidir. Sol tərəfdə də qonaq otağıdır. Yəni göstərək qonaq otağını. Deməli ilkin ödəniş 30 min ödəyirsiniz. Evin cəm qiyməti 60 mindir. 30 mini ödəyirsiniz. Yerdə qalan 30 min isə ayda 700 manata bölürsünüz. Hardasa 42 aya yaxın eləyir. Bəlkə də elə 42 ay eləyir. Onu hesablamaq lazımdır. Özünüz hesablayın. Bu evə sahib olun. Bütün proseslərdə notariusla, notarial qaydada aparılacaq. Əlavə edilən suallarınız varsa zəng edə bilərsiniz. Sənəd eskiz layihədir. Qazı suyu, işığı da var, daimidir. Təşəkkürlər.